günlük dünyadır, 5 manat pula görə insanlar öz neçə illik münasibətini ayaq altına qoymamalıdır. Çörək, duz çörək kəsdisə bir insan biri ilə hörmət eləməlidir axıra qədər. Qorumalıdır o münasibət. Duz çörəyin dəyəri olmalıdır adamlar arasında. 5 manat pul söhbəti gələndən sonra hər şey pozulursa, bu çox böyük zəiflikdir insanlar üçün. Çalışın ürək sındırmayın, çalışın haqq götürməyin boynunuza. Cəmaatla ehtiyatlı olun. Hörmət eləyin, məhəbbət göstərin. Neçə il yaşayacağıq dünyada ki, hələ bir-birimizin ürəyini sındıraq? Nəyə görə dəyərmi? Nəyəsə görə bir-birinin qəlbini sındırasan, ürəyini sındırasan. Ürək sındırmayın, qəlbi qırmayın. İnsanlara mərhəmət göstərin. Qaşqabaqlı olmayın. Xoş sözlə, bir dənə gülər üzlə o qədər qəmlər dağılır. Mən özümü bura tərif üçün demirəm, mən özüm özümü yaxşı tanıyıram. Amma bunu keçmişdə də demişəm, bir nəfər mənə yazmışdı ki, bir dəfə elə gəlmişdim deyir, məscidə, ya küçədən keçirdim, hə, məscidə gəlməmişdim, küçədən keçirdim, çünki buradan cümə namazı idi. Gördüm ki, indi siz çıxırsınız, mən tanımırdım sizi. Gördüm çıxırsınız, deyir, dayandım baxmağa, deyir, elə uzaqdan mənə baxdınız, məni də tanımırsınız, siz nə mən sizi, nə siz məni, deyir, bir dənə təbəssüm elədiniz mənə. Deyir, o təbəssüm kifayət elədi ki, mən ondan sonra dinə gəldim. Bir dənə gülüş. Mən yenə deyirəm, özümü tərifləmirəm də, Allah bunu eləyib, adama bəzən heç özü də bilmirsən, özün də bilmirsən. Bunu tərif üçün demirəm vallahi, yəni həyatımda başıma gələn bir şeydir deyə o qədər mən sevindim ki, nə yaxşı ki, bir təbəssümlə görsən bəzən insanlara çox şey lazım deyil. Bəzən bir ürəyi yanmaq lazımdır, bəzən bir gülüş, təbəssüm, bir zarafat, bir yaxşılıq, bir xeyirxahlıq, kiçik bir şey görsən bir insanın həyatını dəyişir.